Salam dostlar, hər vaxtınız xeyir olsun. Dostlar, bugün xallıq aşı hazırlayırıq. Qubadlının ən məşhur plovudur. Buradan Qubadlıdan izləyən izləyicilərimizə salamlayırıq. Hər birinə öz təşəkkürümüzü bildiririk. Bir də dostlar, bugün qonaqlarımız var. İşimiz çox olduğuna görə başqa şirniyyət eləyəmirəm. İki dənə tortum var. Biri sifarişdir, biri qonaqlar üçün hazırlayıram. Sifariş üçün olan ad gün tortudur. Özüm üçün de hazırlayıram kötük tortu. İnşallah ki hamısını çatdırarıq. Dostlar, bu xallı qaşına nə lazımdır? İndi mən götürmüşəm 7 stəkan düyü, 1 kilo dana əti, 300 qram noxud, 200 qram qırmızı üzüm pişmişi var ondan, 4-5 orta boy soğan, duz, istiyot, sarı kök. Dünəm 10 gildən yığdığım reyhandır, ağ qara. İndi bunu təmizləyirik ki, yuyaq təmizləyək, sərək, qışa qurudaq. İnşallah belə də aynəni göstərəcəm. Dostlar, indi də kötük tortumu hazırlayıram. Kötük tortusunu da demək lazımdır. 5-5 yumurtadan eləyirəm. Birini ağ, birini kakaolu biskvit eləməliyəm. Dostlar, demək, bir istəyirəm, özüm evdə təbii kompot hazırlayayım, indi yeməklə içməyə. Öz həyətimizdən yığmışıq qarağat, qara moruq, gilaz, ancaq bunları bazardan almışam. Demək, qara gavalı, qırmızı gavalı, şeftəli, bir də tiyələkdir. Demək, meyvələrin sintezindən bir gözəl kompot hazırlayıram. Birinci qoyaq şərbətimiz qaynasın. Demək, 2 stəkən yarım şəkər tozuna, litr yarım su dökək qaynasın. Dostlar, demək, kompotun şərbəti qaynadı. İndi meyvələrimizi tökək. Çox istəmirəm qırmızı olsun, meyvələrin dadı da çıxsın. Dostlar, demək, ağ biskviti yadımda tezcə püktüm, qara biskviti yadımdan çıxıb, başımı qarışdı, isti-isti pükənmədim, baxdım qırıldı, mən də 4 hissəyə böldüm, üstə kremlədim, indi ağ üzərini eləmək məcburiyyətindəyəm.
Dostlar, üzümün şokolatını hansı ki kötüyün üzü qara içi ağ olur. İndi yenə üzüm qara olsun deyə şokolatdan eləyirəm ki üzünə də qoz ləpəsi doğrayıb tökəcəm. Dostlar, üzünün şokolatı da o gün hazırladığım tortdan kalmıştı. Evde hazır var idi. Yani resepini sizinle paylaşmışam. Hava çok istedi. Tez koyaq donduracağız ki biraz şokolatı donsun. Dadını da alsın. Plovumuzu süzürük, yine 2 dilim limon atak, tuzunu tökek, düğümüz pişsin. Dostlar, artık konaqlarımız gəlib, konaqlarımız da qaynamın batısı uşaqları Rusiyadan gəliblər. Burada qaynamla görüşməyə gəliblər bizlərlə. İndi onlar için süpürə açırıq. Yəni batısının gəlinləridir, uşaqları, nəvələrdir. Süpürəm bir bəzini. Soğanımızı da yine aytara şeklinde doğradım. Nohudumuzu da pişirdik, təmizlədik. Kişmişimizi de kaynar suyla yuduq. Ətimiz de pişib hazırdır. Soğanımız qovrulsun, ardıcılıqla göstereceğim. Allah üstünden gelsin. Amin. Ha, apar aynı. Yine hamınız hoş geldiniz. Sağ olun. Şey, siz gelesiniz. Sağ olun. Sağ olun. Sağ olun. Konuklarınız da hoş geldin. Sağ olun. Sağ olun. Allah sağlığınızı veresin. 6-7 yıl Azerbaycan'a gelinler. Hem bir şey böyle yollar atılsın, yakışık günler olsun. Gelesin inşallah. Güzel. Azerbaycan'ın da bir tane, Emine. Emine, Anadolu'nun da bir tane. Şimdi etimizi dökeceğiz. Ondan sonra etimizi dökeceğiz. Et biraz qorusu, sonra onu üstüne dökeceğiz. Çay
incini kırayım, şimdi kırayım daha dağılık mı ne derdi? Sen boş kapıları ver abacı, koy hamsını koy. Boş kapıları mama, klubniçka. Sen de gel buradan otur. Ne diyorsun? Boş kal. 10 saniye mi kalsın bana lazım? Ne senin bu dostum? Demin etimiz de biraz kovruldu. Şimdi eti kazanın altında saklayırız. Büyüğümüzden tökür yazaz. Hemen nohudu, kişmişimizi töktük, kovurduğumuz soğanı üzerine tökürük. Değişin. Zekanda kaynar su dökürüm. Koyak demez. Başka altıda turşularımız laf güzel olsun dostlar, indi tam alıp yani aşının da turşunun yeri var. Ne?
Burada çok sürdü. Bu bizim Qubadlının məşhur xanlıq aşkı. Görünüz, dağını beğenirsiniz. Qubadlı rayonun ən məşhur aşkı. Qondurun. Dostlar, indi də hansı ki qeyd elədiyim adqın tortunu hazırlayıram, onu kremləyək. Qonaqlarımız getdi, yer yığış, biraz yorulmuşuq. Sipariş tortunu da yekunlaşdırsaq, bu gün işimiz qurtarır. Sabah inşallah 2 dənə yenə siparişimiz var. Bilirik ki, müqəddəs qurbanlıq bayramımız gəlir. Müsəlman bayramı, Müsəlman xalqımızın ən gözəl bayramlarından olan Ramazan bayramı, qurbanlıq bayramı. Allah hər kəsin qurbanını qəbul etsin, hər kəsin İsrail qurbanı qəbul olsun. Allah hər kəsə qismət etsin, İsrail qurbanını öz qapısında, öz həyətində kəssin, kasıblara, əl çatmazlara paylasın. İnşallah bizlərə də qismət olsun. Amin. Demek bu formada bir ağ, bir qara, şaqalaq, ləpə töküb bu formada axıra çatdırıram. Tortun alt kremini vurduq, boy malifini yenə soyulacaq. Donsun ki, tortumuzu bəziyə bilək. Artıq gezdi, inşallah tezdən bəziyib. Tortun bəzənməsini sizinlə bölüşürəm. Demək, tortun üzəri üçündə yenidən krem şantıdan mavi rəng belə rəng qatıb hazırladım. İndi üzərinə çəkib, yenə üzərinə şabara tökəcəm.
Dostlar yeniden koyak soyulacak. Biraz şakalatı donsun. Sonra üzerine yazık. Dostlar, ad günü tortumuz da hazırdır. Təbrik edirəm. Allah ömür versin, yüz yaşasın. Əziz əzizlər, hər birinizə təşəkkür edirəm. Çox sağ olun, gözəl rəylərinizə görə, bizi axıra qədər izlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Abunə olub, like etməyi unutmayın. Hələlik, növbəti videoda görüşənə qədər.